Rusiyanın Ukraynada tam hədəfindən imtina edəcəyi və müəyyən tələblər qarşısında sülhə razılaşacağı haqda iddialar yayılmaqdadır. Bannet planı kimi də səsləndirilən bu iddialara görə, Ukrayna Kırımın Rusiya ərazisi olduğunu, Donbasdakı iki qondarma qurumun isə müstəqilliyini hansısa formada tanıyır, neytral statusunu elan edir və bununla da sülhə nail olur. Bugün Rusiya və Ukrayna Xarici İşlər Nazirliyi rəhbərlərinin Antalya'da bu istiqamətdə ciddi müzakirələr aparacağı və sülh istiqamətində dönüş yaranacağı ümidləri də yaranıb. Putin buna razı ola bilərmi? Zelenskinin son açıqlamaları təsdiqləyir ki, Ukrayna lideri hər hansı formada bu planın işə düşməsinə çalışır. Ancaq Kırım və Donbasdan əl çəkmək yox, onları dondurmaqla. Zelenskinin açıqlamalarından çıxan nəticə budur. Kiyev NATO-dan imtina edir. Onun suverenliyinə qarant ölkələr siyasından Rusiya çıxarılır. Əvəzinə Almanya və Türkiyə daxil edilir. Kırım və Donbas separatçıları məsələsinin həlli istiqamətində uzun müddətli danışıqlar serialı başlayır. Ukrayna lideri bununla böyük plana can atır. Kollektiv Qərb Ukrayna üçün artıq indidən Marshall planı düşünür və bunu ötən gün Britaniya Başnaziri Boris Johnson açıq şəkildə elan etdi. Ən qısa müddətdə bu ölkəni çiçəkləndirmək, Avropa Birliyinə üzv etmək, iqtisadi baxımdan Avropanın ən inkişaf etmiş ölkələrindən birinə çevirməyi hədəfləyirlər. Avropa Birliyi ölkələrə də daxil olmaqla Amerika Birləşmiş Ştatları Ukrayna üçün 10 milyardlar xərcləməyə hazırdır. Beləliklə, bir neçə əldən sonra Ukrayna sanksiyalar altında iqtisadiyyatı darmadağın olan Rusiyanın təsir dairəsindəki subyektlərin Kiyevə meyilləneceğini hesablayır. Əsas məqsəd Putini maksimal qələbədən Ukraynanı tam ələ keçirməkdən yayındırmaq və minimal qələbəyə Kırım, Donbas, Ukraynanın neytral statusu və s. razı salmaqdır. Putinin bu plandan xəbərsiz olduğunu və ölkəsinin hazırki durumunu qiymətləndirmədiyini düşünmək sadə lövlük olar. Rusiya lideri yaxşı bilir ki, indiki halda dayanmaq və Ukraynanın öz təbliğatlarında qeyd etdikləri kimi demilitarizasiya və denasifikasiyasından imtina etmək qələbə deyil. Rusiya müharibə ilə tam məqsədinə çatmağa məcburdur. Onsuz da Qərb Rusiyaya iqtisadi müharibə elan edib. MBN-in aktivləri dondurulub, Rusiyaya yüzlərlə sanksiya tətbiq edilib, beynəlxalq bank ödəniş sistemlərindən çıxarılıb, rubl hər gün sürətlə çökür və s. Müharibə dayanan kimi bu sanksiyaların dərhal ləğv ediləcəyindən söhbət gedə bilməz. Müharibə dayanarsa ən yaxşı halda, sanksiyaların ardı gəlməyəcək. Qərb illərlə bu savaşı ona görə körükləməyib ki, sanksiyaları da dərhal ləğv etsin. Ona görə də Rusiya müharibə ilə tam nəticəyə nail olmağa çalışacaq. Əsas hədəf Ukraynada Zelenskini hakimiyyətdən devirmək və layal birinin ölkə idarə etməsinə gətirilməsidir. Yalnız bu halda Rusiya strateji məqlubiyyətinin başlanması vaxtını bir müddət, bəlkə də bir neçə 10 il uzada bilər. Bu səbəbdən hazırda atəşkəs və sülh olduqca çətin görünür. Rusiya müharibədə nə qədər itirsə də, işi yarımçıq qoyacağı çox mübahisəlidir. Putin Kırıma və Dnestryaniyə quru yolu, Ukraynada isə hakimiyyət dəyişikliyini təmin etmədən dayanarsa, bu müharibənin həm də taktiki uduzulması demək olacaq.